Öncədən məni izləyənləri hamısını salamlayıram. Başda Ali Baş Komandanımız İlham Əliyev cənabları, birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevaya və millət vəkilimiz Qənrə Paşayeva hörmətlə olaraq salamımı bildirirəm. Mənim müraciətlərim bütün məmurlara olmuşdur. Açılar olsun ki, bugünə kimi məni işidən yoxdur. Mənim müraciətlərim prezidentimizə, Mehriban xanıma çatmır. Özüm bir vətənpərvər olaraq xalqımı, millətimi, torpağımı sevmişəm və sevərəm də. Göydə Allah, yerdə bizi bütün dünyaya tanıtdıran Ulu Öndər Heydər Əliyev mənim şahidim və vəkilimdir. Bugün, bu günə kimi mənə olan təzyiqləri hələ bir qırağa qoyuram. Olmazın mənə təzyiqlər olub, mən çox şeyin üstündən keçməmişəm. Amma 4-5 aprel hadisələrindən sonra övladım, bir oğlum var, o da hərbi xidmətə təkraran, hərbi xidmətdən sonra təkraran vətənə qulluq etmək üçün hərbi sıralara yollandı. Daxili qoşunlar tərəfindən çağırılıb, orduya yazıldı. Xidməti zamanı övladım xəsarət alıb, BTR-in yükü arasında əli qalıb, bütün sağ əlinin barmaqları zədələnib, vətərləri də hal-hazırda əli belə formunda kəsilib. O sınmış halda olub, amma onu götürüb kəsib, barmağını atıblar. Bütün bugün isə övladım şikəst halında əli açılmır. Hərbi salamı verə bilmədiyi üçün əli açılmır. Məmurlar tərəfindən isə, oğlumu göstərirəm, məmurlar tərəfindən isə öz 13-cü əmək haqqını almaq üçün, illi mükafatından olmamaq üçün bunu hər bir yolla hərbi xidmətdən uzaqlaşdırıblar. Öz ərzəsi, öz ərzə məcbur olub, öz ərzəsi ilə çıxıb. Amma onlar özləri üçün düzgün yol biliblər, mən isə bunu qeyri-qanunu sayıram. Bugün övladımın əli açılmır, ailəlidir, bir övladı var. Mən bizi yaradanın qabağında baş əyib namaz qılanda gündə 5 dəfə. Ulu Öndər Heydər Əliyevin də qabağında əkli qoyanda əyilirəm. Amma mən bugünə kimi 2 dəfə gedib onun ailəsinin qapısına ki, ailəsi dağılmasın, evə qayıtsın. Nədir övladına xatir? Mən üzümü bir dəfə prezidentimizə və Mehriban xanım Əliyevəyə tutub yüksək məmurlu, rütbəli məmurlara övladıma düzgün qiymət qoyulsun. Onun əli ilə bağlı ona düzgün qərar verilsin, şəhadətləndirilsin. Bugün onun barmağından çirk axır. Düzdür, çağırırlar, ona iş təklif edirlər. Amma işi bağlamaq üçün. Mən etiraz eləmirəm. O, bu əlinə nə yazı yaza bilir, nə bir iş, bir qələm əlinə tutub izahat verə bilir, qol çəkər, heç nəyi bacarmır. Xahiş edərdim ki, yenə də dövlət başçımızdan bu işə yardımcı olsun və düzgün qərar seçsin. Övladım, mən bilsəydim ki, övladım vətən yolunda şəhid olub, mən öz canımdan da keçərdim bu torpağın hər qarışı üçün. Amma qəssab tərəfindən kəsilmiş barmağın şikəs alında mənim üstümə qaytarılmasına heç cür razı deyiləm. Öncədən sizə təşəkkürümü bildirəm.